Rusiya Federasiyası Daxili İşlər Nazirliyi vətəndaşlığını itirmiş şəxslərin ölkədə 15 gündən 90 günə qədər qalmasına icazə verən qanun layihəsi hazırlayıb. Bu barədə İzvestiya qəzeti sənədə istinadən yazıb. Nəşrin məlumatına görə Daxili İşlər Nazirliyi vətəndaşlığını itirmiş şəxslərə vəziyyətindən asılı olaraq ölkədə 15 gündən 90 günə qədər qalmaq imkanı verən qanun layihəsi təqdim edib. Rusiya Hüquqşünaslar Assosiasiyasının İdarə Heyətinin sədri Vladimir Qruzlə bildirib ki, qanun layihəsi Rusiya vətəndaşlığına xitam verilmiş və ya ona münasibətdə vətəndaşlığı əldə etmək qərarı ləğv edilmiş şəxslər üçün keçid müddəalarını nəzərdə tutur. Nəşrin məlumatına görə, bu düzəlişlər 2023-cü ilin oktyabrında Rusiya Federasiyasının vətəndaşlığı haqqında qanun qüvvəyə minməsindən sonra qeyri-müəyyən olan vətəndaşlığı olmayan şəxslərin hüquqi statusunu tənzimləmək üçün zəruridir. Bundan əlavə, yeni qanun vətəndaşlığını itirə biləcəyi cinayətlərin siyasını genişləndirir.